bizim Nuruzu hardasa ateş pərəstliklə, ya hər hansı başqa bir dinlə bağlamaq doğru deyil. Başqa xalqlarda da bu adət ənənə var, o da pərəstliş olub, ondan yeni ilin, axı bu təbiətin özü ilə əlaqədardır. Nuruz, ağla gələn kiminsə anadan olduğu il günlə, kiminsə anadan olduğu illə əlaqədar deyil. Nuruz, baharda, qış ilə, yazın, gecə ilə gündüzün bərabərləşdiyi dəqiqədə il təhvil olur. Bax, o il təhvil anı əziz bir an idi. Analarımız, mən şəxsən öz anamdan eşitmişəm, görmüşəm, o il təhvil anı üçün xüsusi xonça düzəldirdi. Xonça düzəldə-düzəldə, təsbihdə belə bir dua oxuyurdu. Ya müqəllibəl qulubu vəl əbsar, ya müdəbbirəl leylü mən nəhar, ya mühəvviləl hulü vəl əhval, həvvül haləna ilə əhsənin hali. Bunu ilin sayı qədər, yəni 365-66 dəfə təkrar edirdi. Nə deməkdir bu? Ey qəlbləri, gözləri görən, yaradan Allah! Ey gecənin, gündüzün hakimi, yaradanı, ağası Allah! Ey Allah hal əhvalları, yaxşılığı aparan Allah! Bizim də halımızı yaxşı elə. Bax, bundan ibarət idi. Poetik, olduqca incə bir, düzülmüş, şairanə bir parça idi. Nə üçünsə, səbəbini hələ dərk eləməmişəm, özüm üçün aydınlaşıla bilməmişəm. İl təhvil xonçasına, əlbəttə bütün başqa, nədir bu, çərşənbələrdə xonçalara quru meyvə, əllərdə gələn kimin nəyi vardı, qorğa, qovut, kim nə bacarırdısa, kasıb-kasıblığından dövlət-dövlətçi ilə xonçasını bəziyirdi. Şamlar mütləq yandırılırdı, amma iltəfil xonçasının xüsusiyyətləri var idi. Buraya bizim türkçəmizdə s hərfi ilə başlanan 7 növ əşya, şey qoyurdu. Əlbəttə birincisi onun s hərfi ilə başlayan Nuruzun simvolu, rəmzi, Nuruzun gözəllər gözəli səməni idi birinci, bu s hərfi ilə başlayan. Ondan sonra təmiz bulaqdan mı, hardan mı gətirilmiş bir piyalə suyu, təmiz suyu. Süd idi, sürmə idi, gözlərə işıq verən sürmə idi və zərgərlərin ən gözəl işlərindən, əsərlərindən biridir, bu adı da var üstündə. Sürmə idi, sırqa idi, sırqa idi. Dağlarımızın ilkin artıq çıxmış olan dağ şomusu, çələmət dediyimiz dağ keşinşi göy soğanla pişirilmiş göy börtləməsi idi. Yağdan qorurlar, göy börtləməsi qatığına yiyinlər adətən, amma məclisi qurdu. Gördünüz, 7 növ buraya s hərfi ilə başlayan şey qoyurdu. Və iltəfil alında dediyim kimi bütün bu ilahiyə yalvarış, ilahidən, Allahdan qəlblərə nur vermək, qəlblərə yaxşılıq gətirmək duasını oxuyurdu. Sonra maraqlı orasıdır ki, səmənini xüsusi məhəbbətlə saxlayırdılar. 13 gün Nuruzdan 13 gün keçəndə səmənini aparıb axar suya, dənizə, elə belə haç yerlərə atırdılar. Səmənini zibildi yatma olmaz. O bizim çörəyimizin, o bizim nemətimizin, həyatımızın başlanğıcıdır. Səmənini zibildiyə, pis yerə, nafak yerə atmazlar. Ona görə də biz də indi uşaqlarla gedib dəniz qırağında dənizə atırıq. Qağaylar yiyir ya, balıqlar yiyir, indi ona Allah bilir. Kiminsə nemətə doldur. Və
təzəcə göyərən otlardan bir tutam beləcə vurardı, üstüdə balaca bir kəsək parçası qoyardı, deyərdi, mənim qış sarılığım sənin, sənin təzə tərliyim mənim. Bizə bunu öyrətmişdi. Belə şey, hə, mən orasını unutdum ki, sıx hərfinə səmənidən başqa, bir də sümbül qoyurdu. Bu, yeddinci budur, sümbüldür. Mən bunu deməli yazda, taxıl hələ göy vaxtı olanda toxutdururam bu cürə. Bu, biraz qaba toxuyublar deyirlər nəsə. Adətən çox zərif, adına daraq deyirlər, sümbül daraq. Bu, sümbülü də qonşiyə qoyurdu. Deməli, sümbül idi, səmən idi, süd idi, su idi, sürmə, sırqa. Yeddi ədəd beləncəmiz. Əgər sırqa deyil, sığla başlayan daha başqa bir yemək şey olsa, onda sırqanı qoymurdu, başqa bir şey qoyurdu. Belə bir adət var idi.